qabil qızı Daşkəsən rayonunda. Biz də o icra başçısına gedib gəlməkdən yorulmuşuq. Biz nə qədər müraciət ediriksə, 10 aydır biz müraciət edirik, 10 aydan bizim evimizlə bağlı heç bir məlumat vermirlər, hərə bir yalan danışır, hamısı bir-birinin üstünə atır. Bizim icramızdan da bizə saxta axtı bağlanlıqdır, ölünün adına axtını bağlayıblar, yalandan da yazıblar ki, bu ev köhnəli fəaliyyətini itirmədən uçub. Ancaq ki, bizim bütün Daşkəsən rayonu bilir ki, bizim evimiz köhnəli fəaliyyətini itirmədən uçmuyor, təbii fəlakətdə uçur. Fövqəladə halların gətirib qurduğu iki dənə palanka, iki aliyyə qurulubdur. Biz xahiş edirik, cənab prezidentimiz, Mehriban xanım, qeyrətli, nətərdir, hörmətli insanlarımız, xahiş edirik bizim səsimizə səs verin, bizim körpələrimizə rəhm edin, bizi ədalətsizlik uğruna məhv eləməklərinə icazə verin. Ben Məmmədova Zümrüt Fəxrəddin qızı. 77 yaşım var, 77 yerdən də yara vurulub bana. Sizdən xahiş edirəm, sizə yalvarıram, hörmətli Mehriban xanım, hörmətli prezidentimiz. Sizə yalvarıram, 10 aydır mən göz yaşartmaqdan gözlərim kör olur. İcra hakimiyyəti sizin qəbulunuza gəlir, Mehriban xanımın qəbuluna gəlir. Fövqəladə halların qəbulunda oldu, Ələ Sadovun qəbulunda oldu. Onlar razılıq verib, evimiz tikilsin. Lakin bu icra hakimiyyətində saxtakar məmurlar hər şeyə bir bahanə taparaq, yalancı, mənim neçə il bundan qabaq həyatdan köçən, ruhu şad olmuş həyat yoldaşımın adına saxta akt bağlayıb göndərib. O aktın hesabına da mənim işim, evim, heç bir şeyim təmir olunmur ki, sizdən artıq dərəcədə xahiş edirəm. Mənim yaşımı sinəmə vurulan yaralar nəzərə alaraq bir an içində 3 evlat itirmişəm. O evlatları ruhu xatirinə, mənim dərdimi başa düşərək mənim dərdimə dərman olun. Sizə səslənirəm Azərbaycanım, mərd oğlanları, mərd qızları, qəhrəman evlatları, qəhrəman qızları. Sizə ümidimiz artıq saxtakarlıqlardan, yalanlardan, yalancılıqlardan, rüşvət alanların əlindən yoruldu. Kasplara əl tutan elm adamları, üzümü sizə tuturam, baxın, 4 ay bu palatkada, kravatda xəstə yatdım, imdadsız, köməksiz. İndi də mən bu yaşımda, 77 yaşımda, baxın, bax bu şəraitdə yaşayıram, bu zülümləri çəkirəm mən. Bax, mən sizdən xahiş edirəm, müəllim, bax, bu bizə göndərilən, yəni Bakıdan təsdiq olunub, göndərilmiş ərizədir. Bu isə bizə Gəncə şəhər layihəçəkənlərin bağladığı saxta axtıdır. Saxta axtını bizə bağlayıblar ki, bu ev köhnəli fəaliyyətini itirmədən uçub. Ancaq bizim evimiz təbii fəlakətdə uçub. Biz isə gedib Gəncə şəhəri layihəçəkən institutuna müraciət edirik. Adları isə burada yazılıbdır. Rüstəm müəllimə müraciət etdik. Rüstəm müəllim bizə deyir ki, sizin evinizin köhnəli fəaliyyətini uçurma yazdığımız üçün bizə yerli icranızdan elə məlumat verilibdir. Biz də sizin yerli icranızın məlumatı üzərə sizin evinizin axtısını bu cür bağlamışıq. Ona görə də bizim bütün ərizələrimiz, bütün müraciətlərimiz ləğv edilir, imtina göndərilir bizə Bakıdan. Təsdiq eləməklərinə baxmayaraq, bizə Bakıdan Zemfira Rizayevə ərizə göndərib ki, agentliyin rəisi. Ki, sizin heç bir köməklik göstərə bilmirik. Çünki sizin axtınızda bağlanıb ki, köhnəli fəaliyyətini itirmədən uçubdur.